Amerika Birləşmiş Ştatları İsrailin davam edən hərbi səylərini dəstəkləmək üçün 8,7 milyard dollarlıq yardım paketi ayırıb. Bu barədə Reuters məlumat yayıb. Bu paketə 3,5 milyard dollar müharibə təchizatı üçün, 5,2 milyard dollarsa dəmir günbəz raketdən müdafiə sistemi və qabaqcıl lazer sistemi də daxil olmaqla hava hücumunda müdafiə sistemləri üçün nəzərdə tutulub. Qeyd edək ki, İsrail hazırda Qəzzada Həmasa və Livanda Hizbullaha qarşı iki cəbhədə mübarizə aparır.